Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü axşam saatlarından etibarən noyabrın 14-ü səhər saatlarına dək Basar Keçər rayonu Yuxarı Şorca, Zərkən, Əzizli və Cermuk yaşayış məntəqələrində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəyli, Yerlicə və İstisu yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqelərini snayper tüfəngi, qumbar atan və müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Oxu24.com bu barədə Müdafiə Nazirliyinə istinadən xəbər verir. Eyni zamanda Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri Muxtarkənd yaşayış məntəqəsi tərəfdən bölmələrimizin mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Qarşı tərəfin təxribatlarının həmçinin döyüş mövqelərinin gücləndirilməsi məqsədi ilə apardıqları mühəndis işlərinin qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülüb. Azərbaycan ordusunun şəxsi heyəti və texnika baxımından itkisi yoxdur. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır.